yaxşı, uçuş da qəşəng oldu. Yaraşır, biz deyil. Canlı görəcəyik inşallah. İran gömrüyü dünyanın ən asan gömrüyüdür deyə bilərəm. Türkiyədə bu qədər asan da olmuyor. Ben bir korku hissi keçirdim ki, ayağlarına nə suallar verəcəklər, nə deyəcəklər. Heç nə, zero. Salam, sağ ol. Hoş gəlmişsən. Nəsə Green Channel var, Red Channel var. Xanıma da sual verdik, burası da dedik, yeri də yeri, yəni yeri, qoşu cəmatı yeri. Ay, Xan, yeri, yeri. Ol. Adam çamadan sonra gidiyorum ben. Çamadanın 5 kişinin var burada. Sonra elbette ki aeroportta işlerinden birini taktı. Yapıştık. Kurban olun köveğiyle. Arda da bizim bagaj. Ne dedi ki diye ki gafıra gidelim. Ha dur gel buradan. Ne dediler Azıbıcan ne anlaşıyor? Çoşlayın. Başa düşürlü Azıbıcan da danıştınız. Danışabilirim. Görmüşsün o da değil Bakı'dan gelsin. Bakı'dan gelsin. Bakı dedi. Bakı dedi. Biz Bakı adını çekmemiştik. Ha tuttu da söyle. Aksın diyor sözün değil mi? Akcentime ilişmeyi karşılıyor. Sözün əsr mənasında İran gömrüyü ürəkdir. Hacı ürəkdir. Təsəvvür edeyim, heç bir problem yaşamadı. Elə herkes deyib ki, keç, keç, keç. Özlərinin xüsusi bir dənə sıra var idi. Uzun, uzun, uzun. Bizə heç nə. Biz pasportumuza baxmadılar gömrüyü. Baxmıyorlar. Bizə də Azəri olan kişi, onu göstərsiniz. Qardaş Hamid, Təbrizdən. Təbrizdəndir, qismətə bax. Başa özünüz gəldi. Arkadaşlar, asansör da var. Sizi asansör. Evet, İran aeroportunun parkingini size göstereyim. Başım çıkmadı maşınlardan ama yakin ki sekilen başı çıkıyor. Ne maşınlar ise problem. Lüks maşınlar vardı, BMW'ler, 2. Arkada Mercedes'ler var. Ne maşın? Ağ bebemiz. Lambacini de ama sürücümüz Lambacini'den de yaraşıyor. Bunu tüm olarak. Kızlara deyin ki evlidi. Bu baş örtüsünə alışamıram. Tez-tez düşür. Çox sağ ol. Bir İran marketindən almışdım mən. Yanda Davut dağıtdı hamısını yerə. Oğullu. Zəməcə vannısı ilə. Dedə həyatım. İndidən belə qarşılanmalı. İndidən belə bir şey varsa hə. Cəmat niyə Türkiyəyə gedir bizdə? Hamı İran gəlməlidir. Aeroportdan gəlməyə Heydərliyə prospekti. Hə. Şəhərin mərkəzində Nərmanova tərəf. Aha. Quruq şurada. Batırılır, TikTokda viral olmuşdu. Kebab boylanır. Hə. Onun üçün gəlmiş yemiz. Onun adı nədir həmin? Bir dənə, bilirsən, 2-3 dənə dükan var. Adlarını
adını dəftərdə yazmışam. İndi dəftərim yanımda yoxdur. Amma çox var Tehran içində, çox var o cür. Ən datlısı mən oxumuşdum internetdə ki, Tehranda mərd təciriş bazardadır. Ya, sonra sizdə şey var belə, səhər yemək üçün əriştə fason bir şey var. Xəmirdən. Əriştədir də elə? Əriştə bilməmin zilsən. Başqa tərəf, başqa cür hamur, tərəfiz hamur alınır. Kimi eləyirlər onu. Maşdan o, ya. Həlim. Hə, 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 hə. Həlim yazılır. Həlim hə. Də var da. Hə, hə. Səhər yeyirlər, amma kalorili bir şeydir. Bir de macun. Macun. Ben özüm sayağı deyirəm hamısını. Hə, macun da çox var. Təcrid tərəfində, təcrid bazarında bunların hamısı var. Güzel yerden keçdi. Dikiş en yaşalığından keçdi. Sizə hoş gəlmisiniz. Hörmətli Seyfullah Bey. Razzan. Bu evi gördüm, Ruf Garden'da var imiş. Liman çoxdular. Çoxdular, ən əsası işin etkili demirlər. Olaya hörmət falan yoxdur. Abi kəbbadə. Bunu götürürlər bu cür, başların üstündə. Çox ağır idman növüdür. Beş dənə də təxtədir. Yatırlar yerin üstünə, götürürlər üstə. Adam çıxır üstünə. Yo, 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 uzanırsan. Bunları bu cür götürürlər. Ştanga kimi. Yatır yerə, yerdə. Burda. Bu nə vacibdir özlərini qədər məhkəm. Bir dənəsini götürürlər. Fırlayırlar. Məşğul olmuşsan sən? Mən yox. Olmaz. Adı Fəhləvan Həsəni Şocaət. Otel 2016'dan başladı. Pəhləvan Razaz House, Cəfər Nicat House. Ama biri olmuyor da ömrümdə işidir. Fərqə bağlı bir mühəkkəti göstərəcəyik. 3 il. Burada bir tane manatlık koyarım. Çok hoşum geldi bu başörtüsünden. Ve adam bile səliqəli görsənir. Burada bir tane başörtüsüdür. Mesela aslında burada bir tane manatımızı koyar. Aşağı koymayalım, yuxarı koyalım. Bu ortaya falan. Burayı yer tutur. Karşına bunu xüsusi qeyd edelim. Zehra xanım deyir ki, biz ilk Azərbaycanlıyıq bura gələn. İlk Azərbaycan. Aynen. İstərim bu güzelliği. Burayı səhər yemək üçün oraya gedirik, sol tərəfə. Amma kim istəyirsə burada da gəlib yiyə bilər. İnsanlar bura çay içməyə gəlir, gücəlməyə gəlir. Amma həm də ölkənin arasından da var. Bura bütün qalmağa gəlir. Çünkü outfitimi beğendim. Bir necə içi rəngli giymişim. Tam bak bak butonlara uygun. Hele çölün 40 derecesinde çölə çıkmamışım. Kartımızı gözləyirik. Deməli İranda nətərdir? İranda nəqd pul gəzdirmək çok büyük, belə deyək ki, axmaqlıdır. Bunlar bizə dedilər bu şəkildə. Düzdür, mən onu əvvəlcədən Google'da oxumuşdum ama İran bankını biz gecə gəlib tapa bilmədik. Yer ayırdıq. Təsəvvür edin, yolda adi kiosklar var. Bizdə Şamaxıya gedən yolda maşınlar dayanır. Orada məsələn biz də çəkib biz kartla ödəmək istəyirik. Bizə gülərlər. Amma burada nəqdlə ödəyəndə bizə qəribə baxırlar. Allahın suyuna, Allahın dən balaca mangosunu, qarpızını alırsınız yolun qırağına, ona da kartla ödəyirsiniz. Sözümün canı nədir? Baxın, görürsünüz biz bayaqdan çəkirik də. Bir dənə insan bizə problem yaratmır. Burada hara gedirsiniz? Aeroportda da belə problem eləmirlər. Heçin polis yanımıza dayanıb özü üçün öşün görürdü. Biz soruşuq, dedi, hər yerdə çəkə bilərsiniz. Təsəvvür edin, hər şey o qədər qədim idi ki, otaqda demək olar ki, internet gücdən tutur. Gidək səhər yeməyi yeməyə. Gidək. Gəl. Səhər yeməyi, amma aparmadım. Otelin adı Razaz Butik Oteli. Tehranda ən qədim otellərdən biridir. Mən də özüm telefonda çəkmişlərim. Bir mağaza bir günə baxdım. Oteldə səhər yeməyi. Bəli, quru fasondur. Sən bizdə amma su eləyirik. Qaynamışım bu tərəf. Bu su fason bir şey. Aa, yağlı fason çörəyidir. Qadına baxıram. Bizim Naxçıvanla başını oxşatdım, amma təndir. Çörək ayrıcılığı yaradır. Bütün hər yerdə bizə bunu verirlər. Xəyalların tamam fərqi. İlk dəfə məyus oldum. Budur sənə qahvaltın. Bizim mənim yeməyim bu qədər. Bizim gecəsi 55 euro olan otağı sizə göstərirəm. Mən otağı bəyənirəm. Məsələn, bizə 2 dənə yorğan verməyiblər. Sonra bu işləmir, həyətə baxmışlar. Çaynik qoymuyorlar. Məsələn, mini bar var, istifadəsi yararsızdır. İkimizə də dəsmal veriblər. Bir dənə dəsmal veriblər amma. Room servis yoxmuş. Bazardan aldığım şərbət möhtəşəmdir. Zəfəran şərbəti. TikTokda yemək xəstəsində baxarsınız. Instagramda Hülya Səhiyyə də baxın. Hamamın tualetini göstərək.
gəlmək. Hamamda bu xoşuma gəlmir. Pərdə yoxdur, məsafə çox azdır. Biz bu oteldə qalan ilk Azərbaycanlıyıq və orada xüsusi bir güşə var. Bizdə manatlığımız var və bunu asaq divardan özümüz ki. Gözlük, aha.